Aziz Nərgiz Butik izləyicilərimiz biz sizi salamlayırıq. Yenisinə görüşə gəlmiş bu dəfə Vika xanımın təqdimatında möhtəşəm bir modellərimizi sizə təqdim edirik. Kilolu, gənc kilolu xanımlarımız üçün olan belə bir libasımız var trikotaj materialda. Ölçü aralıqları 50-52, 54-56 bədən xanımlara. Növbəti bir modelimiz isə analarımız üçün olan, baxın, belə bir qolları işləməli trikotaj material. Qara rənglə göy rəngin ahəngindən olan möhtəşəm bir libas. Ölçü aralıqları 50-56 bədən aralığında. Eyni materialda yaşıl rənglə qara rəngin, zümrüd rənglə qara rəngi möhtəşəm ahəngi qollarında və boynunda olan işləmələr libasımıza gözəllik gətirir. Ölçü aralığı 50-56 bədən. Əgər bir qonaqlığımız, tədbirləriniz varsa, əziz xanımlarımız, bu möhtəşəm işləməli, sadə və elegant bir libasdan yararlana bilərsiniz. Göy rəngində olan bu libas çox xanımlarımıza yaraşacaq. Ölçü aralığı 50-56 bədən. Bu libasımızda gördüyünüz kimi, qara rənglərlə boz rəngin ahəngindən olan və qol hissəsində belə bir işləmələri olan düz biçimli möhtəşəm bir libasımızdır. Çox xanımlara yaraşa biləsi bir libası, həm konfortlu, həm də ki, bədəndə gözəl oturuş olan. Bu libasımızda boz rənglərlə gördüyünüz kimi işləməli və nəzərinizə çatdırım ki, hal-hazır ki, təqdimat sizə Nərgiz Butik Əhmədli filialındandır. İstədiyiniz modelin ölçü və qiyməti haqqında ətraflı məlumat almaq istəsəz 051-416-0009 nömrəsi ilə əlaqə saxlayarsınız, ətraflı məlumatı əldə edə bilərsiniz. Bu modellərimiz də kilolu xanımlarımız üçündür. Baxın, bardo rəng və möhtəşəm ön hissəsi işləməli, qolları atlaslarla işləməli olan düz biçimli libaslar. Çeşidlər fərqli-fərqli. Baxın, belə bir libasımız da var. Çox rahat, elegant, düz biçimli bir libas. Və sonda da belə bir libasımızı təqdim edirik. 50-56 bədən xanımlarımıza uyğunlanan həm varatnikli, həm varatniksiz, çox möhtəşəm trikotaj materialı olan belə bir libasımız. Odur ki, hər birinizin yolunu gözləyirik. Nərgiz Butik Əhmədli filialına.